Şimal bölgəsinə ilin istənilən fəsli xeyli sayda qonaqlar, turistlər gəlir. İnsanların olduqları, gəzdikləri yerlərdən özləri ilə bir xatirə aparmaq istəyi hamıya məlumdur. O da məlumdur ki, bugün həmin tələbat olsa da onun ödənilməsi sayəsində böyük boşluq var. Söhbət adi suvenirlərdən getmir. Söhbət, məhz həmin yerə aid olduğunu ilk baxışdan özü anladan, hardan olduğunu özü danışan suvenirlərdən gedir. Elə suvenirlərdən ki, onu aparıb iş stolunun və ya evdəki kitab rəfinə yerləşdirən insanın bu suvenirin hardan olduğunu kiməsə izah etməyə ehtiyacı olmasın. Suvenir, özü onu görənə elə ilk baxışdan öz tarixini danışa bilsin. Bu suvenirlər nə ola bilər? Demək olar ki, suvenir hesab ediləcək hər şey. Rəsimlər, kiçik heykəllər, saxsı qablar, dəmir döymələr, taxta üzərində yandırma rəsimlər, daşlar, ağaclar üzərində işləmələr, toxumalar və s. Sual oluna bilər, bu suvenirlərin mağazalarda satılan zavod-fabrik istehsalı suvenirlərdən nə fərq olacaq? Bax, əsas məqam da elə budur. Bu suvenirlərin üzərində hazırladıqları məkanın, kəndin, dağın, çayın, şəlalənin, şəhərin ən tanınan bir görüntüsü və adı həkk edilsə, bax bu zaman suvenir öz tarixini danışan suvenirə çevrilir. Məsələn, Qubanın mənzərəsini əks etdirən hansısa bir rəsm əsəri üzərində Quba 2019-cu ilin yayı və yaxud daşlardan, ağaclardan yonulan bir dağ kompleksinin üzərində Şahdağ 2019-cu ilin qışı. Qeydə əks edilirsə, bu suveniri alan müştəri onun evində, ofisində yerləşdirən zaman otağa daxil olan bu suveniri görən hər kəs otaq sahibinin 2019-cu ilin yayında Qubada və ya 2019-cu ilin qışında Şahdağda olduğunu sözsüz öyrənə biləcək. Suvenirləri də insanlar son məqamda elə buna görə alırlar. Eyni prinsipi bütün növ suvenirlərə şamil edərək, onları fərqli, öz tarixini danışa bilən suvenirlərə çevirməklə qonaqlar, turistlər üçün daha maraqlı, daha cəlb edici etmək olar. Bu suvenirlər hətta üzərinə hardan olduğu, nə zaman suvenirə çevrildiyi yazılan adi çay daşı da, kiçik suxur, qaya parçası da və ya qəribə fərqli görkəmli ağac budağı, ağac kötüyü də ola bilər. Hər şey sizin fantaziyanızdan asılıdır. Bu işi keyfiyyətlə həyata keçirə bilsəz, əmin olun ki, alıcı qıtlığı yaşamayacaqsınız. Yeni biznes ideyanız uğurlu olsun.